Hər vaxtınız xeyir, yola baxırsınız. Azərbaycanda əmanətlərin tam sığortalanması müddəti artırılacaq və müddətin artırılması həm belə deyək, bank müştərilərinə və banklara nə verəcək? Ümumiyyətlə bu qanun müzakirəyə çıxarılarkən hansı dəyişikliklər olacaq? Bununla bağlı Banklar Assosiasiyasının rəhbəri Zakir Nuriyev ilə söhbətləşəcəyik. Zakir müəllim, xoş gəlmisiniz. Belə deyək, ağır bir dövr keçdik. 44 günlük möhtəşəm bir zəfərimiz, qələbəmiz oldu. İndi isə belə deyək, bu iqtisadi məsələlər artıq öz axarına qayıdır və əmanətlər məsələsi də əslində son dönəmlərin ən vacib məsələlərindən biri idi. Qanun layihəsi müzakirə olunacaq Milli Məclisdə ayın 11-i. Nə demək olar, ümumiyyətlə əmanətlərin tam sığortalanma müddətinin uzadılması, ümumiyyətlə bu haqda qanun özündə nəyi ehtiva edir? İlk olaraqdan əmanətlərin sığortalanması sistemi haqqında qısa bir məlumat vermək istəyirəm. Azərbaycanda əmanətlərin tam sığortalanması haqqında, daha doğrusu əmanətlərin sığortalanması haqqında qanun 2006-cı ildə qəbul edilmiş və 2007-ci ildə əmanətlərin sığortalanması fondu yaradılmış və müvafiq olaraqdan fond yaradıldıqdan sonrasına ölkəmizdə həm maliyyə sisteminin dayanıqlığının təmin edilməsi, əmanətçilərin inamının bank sektoruna daha da artırılması, onların mənafelərinin müdafiə edilməsi məqsədi ilə bu fond yaradıldı və bu fond yaradıldıqdan sonrasına artıq ilkin olaraqdan 30 min manat həcmində əmanətlərin sığortalanması ilə fond öz fəaliyyətinə başlamış oldu. Ümumiyyətlə, bu proses, əmanətlərin sığortalanması prosesi artıq 21-ci əsrdə dünyanın əksər ölkələrində bu fondlar yaradılır, müvafiq qanunlar fəaliyyət göstərir və əhalinin bütün bank sektoruna və maliyyə sisteminə inamının daha da gücləndirilməsi və möhkəmləndirilməsi məqsədini daşıyır. Hətta bu məqsədlə Beynəlxalq Əmanət Sığorta Fondu Assosiasiyası yaradılmış və 2002-ci ildə yaradılmış və Azərbaycan da hazırda bu Əmanətlərin Sığorta Fondu Assosiasiyalarının üzvü kimi fəaliyyətini göstərir. Yeni qanun haqqında, bundan sonra isə dediyim kimi 30 min manat həcmində ilkin olaraq 2007-ci ildə bu fond fəaliyyətə başladı. Bundan sonra bildiyiniz kimi 2016-cı ildə artıq 2015-ci ildə baş vermiş həm əmtəə qiymətlərinin kəskin aşağı düşməsi, eyni zamanda manatın məzənnəsində baş verən dəyişikliklər fonunda Azərbaycan Respublikasının Prezidenti əmanətlərin bank sektorunda qaçışının dayandırılması, bank sektoruna inamın möhkəmləndirilməsi və maliyyə sektorunun dayağının təmin edilməsi ilə əlaqədar olaraqdan vaxtında və çox uzaq görən bir şəkildə qanun imzaladı və bank sektorunda mövcud olan əmanətlərin tam şəkildə sığortalanması haqqında qanun meydana gəldi. Və bu qanun imzalandıqdan sonrasında 2016-cı ildən başlayaraq 3 il müddətinə, 2019-cu ilə qədər əmanətlərin tam sığortalanması həyata keçirildi. Bundan sonra 2019-cu ildə yenidən Cənab Prezidentin təşəbbüsü ilə yenidən bir il müddətinə bu qanunun təsir dairəsi uzadıldı və 2020-ci ilin aprel ayının 4-ünə kimi bu qanunun ilk olaraqdan müddəti uzadıldı. Və bu əmanətlərin tam sığortalanması haqqında qanunun qəbul edilməsi bütövlükdə və sonra onun müddətinin daha da bir il uzadılması məsələsi bu xüsusi əhəmiyyət daşıyırdı. Çünki bildiyiniz kimi ölkədə baş vermiş və bütün dünyada baş vermiş əmtəə qiymətlərin aşağı düşməsi fonunda əmanətlərin sistemdən qaçışı mümkün idi. Lakin uzaq görənliklə qəbul edilmiş bu qanun imkan verdi ki, əmanətlərin bank sektorundan çıxışı baş verməsin. Çünki eyni zamanda həmin dövrdə bildiyiniz kimi Azərbaycan bank sektorunda bu proseslərin təsiri altında 10 bankın bağlanması baş verdi, daha sonra 4 bankın bağlanması prosesi baş verdi və bu proseslərdə təbii ki, əgər əmanətlərin 100% dövlət tərəfindən sığortalanması baş verməsə idi, o zaman bir çox əmanətçilər öz əmanətlərini itirə bilərdir. Lakin Cənab Prezidentin hər zaman olduğu kimi Azərbaycan vətəndaşının mənafeyini hər şeydən üstün tutması və qoruması sayəsində
məhz biz əmanətlərin tam sığortalanması haqqında qanun əldə etmiş olduq və banklarda olan vətəndaşlarımızın əmanətləri tam şəkildə sığortalandı. Və bu dövrdə nə qədər mürəkkəb şəraitin və çətinliyin olmasına baxmayaraqdan Cənab Prezidentin təşəbbüsü ilə fond tərəfindən 1,3 milyard manat həcmində 43 min vətəndaşımızın tam həcmdə əmanətləri banklar tərəfindən onlara tam şəkildə əmanətlərin sığorta fondu vasitəsilə ödənildi. Yəni bu əslində geriyə dönüb baxdığımız zaman olduqca bir tarixi hadisələr idi, iqtisadi hadisələr idi, hansı ki Cənab Prezidentin təşəbbüsü ilə həyata keçirildi. Bundan sonrasında bildiyiniz kimi 2020-ci ilin artıq aprelində pandemiyanın güclənməsi və s. proseslərin təsiri altında qanunun müddəti bir daha yenidən 2020-ci ilin dekabr ayının 4-nə kimi uzadıldı. Bilirsiniz, dünyanın əksər ölkələrində, demək olar ki, bütün ölkələrində bir neçə, iki ölkənin çıxmaq şərti ilə əmanətlərin tam sığortalanması sistemi mövcud deyil. Və əslində, belə deyək də, bu yalnız çox zəruri bir şəraitdə Cənab Prezidentin qəbul etdiyi bir qərar idi ki, bank sektoruna inam möhkəmlənsin və vətəndaşların mənafiyi qorunsun. Bütövlükdə bütün ölkələr əmanətlərin tam sığortalanma sistemindən çıxırlar və biz də hazır ki mərhələdə əmanətlərin tam sığortalanma sistemindən mərhələli şəkildə çıxmaq və uğurlu çıxmaq konsepti hazırlandı. Yenə də Cənab Prezidentin təşəbbüsü ilə bir keçid dövrü müəyyən edildi. Bu keçid dövrü, yəni mövcud olan qanunun, hazırki qanunun müddəti aprel ayının 2021-ci ilin aprel ayının 5-nə dək uzadılır və bu dövr ərzində biz yeni sistemə keçirik. Yeni sistemə keçid özlüyündə 100 min manata dək və onun dollar ekvivalentində dollarda olan əmanətlərin sığortalanması ilə nəticələnəcək və bu zamanda biz bank sektorunda olan əmanətlərin 99,9% əmanətçilərin 99,9% əmanətçi sayının tam şəkildə sığortalanmasını təmin etmiş olacaq. Əsas məbləğ, yəni 100 minə dək olduğu üçün belə götürmüşsünüz. Bəli, əmanətçilərin, bank sektorunda olan əmanətlərin 99,9%-ni əhatə edən əmanətçilərin əmanətlərinin yenə də tam şəkildə qorunması yeni sistemlə mümkün olacaqdır. Eyni zamanda qeyd etmək lazımdır ki, yeni sistemin keçid bir sıra yeni üstünlüklər özündə ehtiva etmiş olur. Bu ondan ibarətdir ki, bilirsiniz, mühüm əhəmiyyət kəsb edən hazırki mərhələdə iqtisadi inkişafımızın təmin edilməsi və iqtisadi inkişafımızın xüsusi driverlərindən birisi olan kiçik orta sahibkarlığın müdafiə edilməsidir. Və yeni qanunda Cənab Prezident fiziki şəxslərin, sahibkarlıq fəaliyyətlə məşğul olan fiziki şəxslərin sahibkar hesablarında olan vəsaitlərin də sığortalanmasının təmin edilməsi haqqında müddəanın qanuna daxil edilməsidir. Yəni, bu günlərim, əgər fiziki şəxs sahibkarın hesabında vəsaitləri varsa, 20 min manat həcmində bu əmanətlər də yeni qanun layihəsində sığortalanmasının özündə nəzərdə tutur. Bundan başqa, keçən bu bankların bağlanma prosesində rastlaşdığımız xüsusi məqamlarından birisi bundan ibarət idi ki, insanlar həmin anlarda öz əmlaklarının, ev və s. daşınmaz əmlaklarının alqı-satqısını həyata keçirirdilər və bu zaman notariusun hesablarında, depozit hesablarında qalan vəsaitlər sığortalanmış olmurdu. Lakin mahiyyət etibarilə bu şəxslərin belə deyə də depozitlərinə bərabər tutulan bir vəsaitlər idi. Ona görə də yeni qanun əmlakların alqı-satqısı zamanı notariusların depozit hesablarında olan vəsaitlərin də fiziki şəxslərə məxsus olan vəsaitlərin də tam şəkildə, qeyd etmək istəyirəm, tam şəkildə sığortalanmasını təmin edəcəkdir. Və gördüyünüz kimi buna qədər mövcud olan, əgər biz tam sığortalanma mexanizmi ilə yeni mexanizmi müqayisə etdiyimiz zaman yeni mexanizmin
bir sıra üstünlüklerini de görmüş oluruz. Yani Cənab Prezident bir daha yeni iqtisadi reformaların hayata keçirildiği dövrü için artık yeni konsepti de əlavə etmiş oldu mövcud olan konseptin üzerine ve bu da imkan verecek ki hem fiziki şəxslərin əmanətləri say olaraqdan bir daha qeyd etmək istəyirəm ki, banklarda olan əmanətçilərin 99,9%-nin əmanətləri 100 min manatı əhatə etdiyi üçün tam şəkildə sığortalanmış olsun. Və eyni zamanda bir daha vurgulamaq istəyirəm ki, fiziki sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərin də 20 min manat həcmində hesablarında olan vəsaitlər də yeni qanunla sığortalanacaq. Və notarisin depozit hesabında olan fiziki şəxslərin alqı-satqı zamanı qalmış vəsaitləri də tam şəkildə sığortalanacaq. Və bu da imkan verəcək ki, həm vətəndaşlarımızın bank sektoruna inamı daha da güclənsin, maliyyə istehlakçılarının maraqları tam şəkildə qorunmuş olsun və eyni zamanda həmin sahibkarlıq fəaliyyəti ilə məşğul olan insanların da növbəti mərhələ üçün fəaliyyətləri təmin edilmiş olsun. Bir məqamı xüsusilə qeyd etmək istərdim ki, əgər biz baxsaq qonşu ölkələrə 100 min manat həcmində əmanətləri sığortalayan yalnız Azərbaycandır. Belə ki, Gürcüstanda əmanətlər 5 min manat həcmində sığortalanır. Ona dək. Bəli, 5 min manata dək. Ukraynada 7 min manata qədər. Rusiyada 19 min dollara dək. Üzr istəyirəm, 5 min və 7 min dollar civarında. Və eyni zamanda Rusiyada 19 min dollara dək və Türkiyədə 20 min dollara dək. Yəni, bu ölkələrlə, hətta yaxın qonşu ölkələrin və post-sovet məkanında istənilən ölkə ilə müqayisə etdiyimiz zaman Azərbaycanda əmanətlərin sığortalanma məbləği maksimum məbləğ olaraqdan vardır. Və bu bir daha Cənab Prezidentin, Azərbaycan vətəndaşının, Azərbaycan biznesinin maraqlarının hansı səviyyədə qorunmasına diqqət etdiyini özündə göstərmiş olur. Maraqlı məqam orasındadır ki, yəni banklar öz portfellərini belə deyək, daha çox elə həm də əmanətlərin hesabını formalaşdırırlar. Bununla bağlı son belə dönəmlərdə bu devalvasiyadan sonraki müddət əsasən nəzərdə tuturam. Düzdür, tam sığortalandı, məbləğlər heç bir problem yaşanmayacaq bundan bağlı. Yenə də bir əmanət qoymağa, əmanət yerləşdirməyə banka maraq nə səviyyədədir hal-hazırda? Bu günlərin biz rəqəmlərə fikir versək, hazırda banklarda olan əmanətlərin həcmi 7,8 milyard manat həcmindədir. Və bu onu göstərir ki, əgər bizim 7 milyon 800-dən artıq əmanətçi hesabımız varsa və məbləğimiz də 7,8 milyard manat həcmindədirsə, bu vətəndaşımızın Azərbaycan bank sektoruna inamının ifadəsidir. Eyni zamanda bugünə qədər mövcud olan əmanətlərin sığorta fondunun mövcudluğu, onun fəaliyyəti maliyyə xidmətləri istehlakçılarında əlavə bir belə deyək, inamın yaranmasına səbəb olmuşdur və bu inamın davam etmək üçün də Cənab Prezidentin imzaladığı bir yeni fərman yeni bir impuls verəcək, yeni bir şərait yaradacaq. Çünki qeyd etdiyimiz kimi 99,9% əmanətçi sayının tam şəkildə əmanətinin sığortalanması bu artıq belə deyək də yeni əmanətçilərin gəlişi üçün də daha bir yeni imkanlar yaratmış olur. Və insanlar artıq rahatlıqla banklarda öz əmanətlərini yerləşdirə bilərlər. Çünki artıq qeyd etdiyim kimi bu yeni qayda həmin insanların bu 100 min manata dək olan əmanətlərin tam şəkildə sığortalanmasını təmin edəcəkdir. Bir də misal üzərindən gəlin sadədə izah eləyək. Məsələn, əgər bizdə limit qoyulsaydı Türkiyə və Rusiyadakı kimi, məsələn, deyək ki 15 min manatadək sığortalanır, ondan yuxarı yox. Belə olan halda vətəndaş deməli 15 min manatı qoyacaqdı banka, digər vəsaitin qalan hissəsi, məsələn, əgər əlində 20 min varsa, digər 5 min artıq digər banka qoymalı idi ki, şübhəsiz, o da sığortalansın. Şübhəsiz. Amma bugün deyək ki, insanlar, təbii ki, burada bu məsələ bir neçə problemi eyni vaxtda həll etmiş olur. Bu ondan ibarətdir ki, birincisi, vətəndaşlar istənilən banka yaxınlaşa biləcəklər və eyni zamanda hər bankda ən azı 100 min manat həcmində tam sığortalanmış əmanətə sahib olmuş olacaq. Əgər vətəndaşın əlində 500 min manat deyək ki, həcmində vəsaiti varsa, o zaman o 5 bankda rahatlıqla hər bir bankda 100 min manat olmaqla öz əmanətini yerləşdirə biləcək. Hamısı da sığortalı. Hər birisi də tam şəkildə sığortalı olmuş olacaq və bu həm vətəndaşımıza
belə deyə, bank sektoruna inamı yaratmış olacaq, vətəndaşa bir rahatlıq gətirmiş olacaq ki, o öz əmanətini çox rahat bir şəkildə banklara etibar etmiş olsun. Və eyni zamanda qeyd etmək istəyirəm ki, bugün əmanətlərin sığorta fondu yüksək səviyyədə idarə olunur və eyni zamanda onun müvafiq himayəçilər şurası var. Himayəçilər şurasının verdiyi qərarla bugün manatda əmanətlərimiz yüksək faizlə 12% həcmində sığortalanır. Eyni zamanda valyutada, xarici valyutada ifadə olunmuş əmanətləri ki, onda 5% həcmində sığortalanır. Bu da imkan verir ki, vətəndaşlarımız inamlı bir şəkildə həm manatda, həm digər valyutalarda özlərinin seçiminə uyğun olaraqdan əmanətlərini rahatlıqla banklarda yerləşdirə bilsinlər. Zakir müəllim, maraqlı suallardan biri son dövrlərdə əlbəttə ki, qəhrəmanlarımızın, şəhidlərimizin adlarının olan kreditlə bağlı idi, istehlak kreditlə bağlı idi. İstəyərdim, o məsələyə də aydınlıq gətirəsiniz. Hazırda proses nə yerdədir? Bilirsiniz, 44 günlük müharibədə, vətən müharibəsində Azərbaycan əskərinin göstərdiyi qəhrəmanlıqlar, şəhidlərimizin göstərdiyi qəhrəmanlıqlar xalqımızın bütün tərəfləri tərəfindən yüksək səviyyədə anılır, yüksək səviyyədə qeyd olunur. Və Azərbaycan Bank İctimaiyyətdə bu prosesdə bildiyiniz kimi mümkün onun öz imkanları daxilində bu prosesə bir töhfə vermək fikrində idilər və bu məqsədlə yekdil olaraqdan qeyd etmək istəyirəm, xüsusilə bunu qeyd etmək istəyirəm, yekdil olaraqdan bütün banklar, şəhidlərimizin banklarda olan kredit borclarının, istehlak kredit borclarının tam şəkildə silinməsi, vətən müharibəsində yaralanmış əskərlərimizin ilkin olaraqdan 31 dekabrə qədər 27 sentyabrdan başlayan dövr üzrə kreditlərinə, istehlak kreditinə hesablanmış faizlərin tam şəkildə bankların hesabına silinməsi, eyni zamanda düşmən təxribatı nəticəsində həlak olmuş mülki vətəndaşlarımızın banklarda olan istehlak kreditlərinin də tam şəkildə silinməsi haqqında qərarlar qəbul etmiş və bu qərarlar icra edilir. Və bu qərarların icrası prosesində təbii ki, məlumatların alınması və bu toplanması kimi bəzi texniki məsələlər meydana çıxır. Bu proseslər də artıq tam şəkildə yekunlaşmaq üzrədir və bununla əlaqədar hər hansı bir narahatçılıq yoxdur və banklar tərəfindən bu qərarın tam şəkildə icra edilməsi həyata keçirilir. Yəni, sosial şəbəkələrdə gördüyümüz, daha doğrusu, hərdən bir paylaşılan bəzi informasiyalar əslində prosesin hələ icraatda olması ilə əlaqədardır. Bir mənalı şəkildə, çünki bəzən bu məlumatlar bilirsiniz, biz şəhidlərimiz haqqında məlumatları Allah onları rəhmət eləsin, yenicə elan etmiş olduq, bəli, bəyan edilmiş oldu. Bunlarla əlaqədar məlumat bazaları müvafiq dövlət orqanlarından, banklar tərəfindən alınacaqdır. Eyni zamanda yaralı əskərlərimiz haqqında müvafiq məlumatlar alınacaq. Yəni, bunlar artıq belə deyək də işin texniki həyata keçirmə bir proseslərdir. Lakin bir mənalı şəkildə biz bir daha bəyan etmək istəyirik ki, bu qeyd olunmuş vəsaitlər banklar tərəfindən, borclar banklar tərəfindən tam şəkildə silinəcəkdir və banklar bunu bir mənalı şəkildə icra edəcəklər. Bununla yəni qədər heç bir narahatçılıq ola bilməz. Sadəcə zaman məsələsidir burada. Sadəcə texniki olaraqdan dəqiqləşmələrin və yəni hüquqi sənədləşmələrin həyata keçirilməsi kimi texniki problemlər həll olunur və bu belə deyək də tam ilin sonuna qədər icrası başa çatdırılacaq məsələlərdir. Təxminən burada yəqin ki hələ say da bəlli deyil. Yoxsa Təbii ki, artıq bu saylar elan edildi və orada bəzi dəqiqləşmələr yəqin ki, gedir. Biz artıq bunu müvafiq dövlət orqanlarından bu siyahıları əldə edəcəyik və müvafiq sənədləri əldə edəcəyik və eyni zamanda deyək ki, müvafiq vətəndaşların qohumları və ya digər şəxslər vasitəsilə bu sənədləri əldə edəcəyik və hər hansı bir narahatçılıq, hər hansı bir insanlar üçün narahatlıq yaradacaq məsələlərə yol vermədən bu problemlərin çözülməsini həll edəcəyik. Təşəkkür edirəm Zakir müəllim, ətraflı cavablarınıza görə. Çox sağ olun. Sağ olun. Ən böyük müqəddəs əmanət vətəndir. Vətən əmanətini sığortalayan isə şəhidlərimiz olub. Hələlik.